Yusufov, Məhəmməd Yusufoğlu. Məhəmməd müəllim, siz Qaynar TV-yə şikayət ərizəsinə Bəli, müraciət edirsiniz. bəli. Sizin şikayətiniz nədir? Mənim şikayətim ondan asıldı ki, mənim qonşum ev alır öz cebinin pulundan. Mənim 40 yerimdən metrə, çıxsın deyib, əssalam. 40 metrə binanı artırır. Yerimdən çıxsın. 200 kvadrat metr Azərbaycan torpağını zəbt edib, billə qaldırıb. 40 ildir tikilən devlət katellisini yiyələnibdir, 40 ildir tikilən. Yəni o öz ələmdə pay kimi məşhur. Ona görə ki, mən 46 il həmin kontorda işləmişəm. Siz dediniz ki, o oranı zəbt edib. Bəli, zəbt edib. Siz də deyirsiniz, sizə düşür. Sizə düşdüyünə aid sənədlərimiz varmı? Bəli, sənədlər var. Mən Almışıq 3 sənədimiz tot, var. 3 tot kvadrat torpağı ola bilsin ki, Oktay müəlliminə zəng eləyəsiniz, deyəsiniz. Oktay müəllim kimdir? Oktay müəllim bələdiyyənin sədridir. Oktay müəllim belə oldu da, Xərdə müəllim, Oktay müəllim qabaqçı öz cibindən 80 manat verdi. Mən onu 80 manatını verdim, sonra mənə 550 manat çek yazdı. Apardım, Devlet Bankına keçirmişəm, 1 illə yaxındır. İndi bu yerimin də sənəti var. İndi burada da kürsüdür. Bu nədir, xat deyil, nə heç nədir. Kürsü də acaba fırını var. Mən istəyirəm buranı təmizləyən. Özüm üçün, arvad üçün bir 4-ün 4-ə bir ev tikəm. Və sizə indi hal-hazırda kim mane olur? Bizə elə həmin qonşu intiqam mane olur. İntiqam belə mane olur ki, oradan da sən yerini yazsını mənə verirlər. 3 totur. Mən deyir o zaman onun içində gəlib kebab qarışır. Belə bir abırçı haldan. O yerin, siz göstərdiyiniz yerin sənəti sizdə var mı? Var, var. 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 Almışıq. Oktay müəllimə də bu saat zəng eləmək lazım. İntiqam müəllim dediyinizdə də sənət varmı? O deyir sənətim var, sənətin çıxartdı mənim kimi. Hə. Mən sənətimi gətirim sənə göstərim. Hə, o da gəlsin göstərsin. O da göstərir. Laf da onun sənəti var. O asfaltdan bəri keçməməlidir. Onun binası o anda. Yəni 24 Bura kvadrat mənim metr. yerimdir. Bu da bax binanın qırağıdır. Onu tər gəl mənim yerimizədir. Onun adamı var. Mənim də devlətim var. Devlətimə güvənirəm ki, mənim devlət arxamdadır. Mən şikayət eləyəndə mənim şikayətimə baxacaq. Bura baxmır. Rayon baxmır. Rayonda hara müraciət edirsiniz? İcraya da yoldaşım gedib. 10 dəfə icrada olub. Sağ olsun icrayı. Verdi. Oktaya dedi ki, o yeri kvadrat elə ver. Kvadrat eləyib verib. İndi əl çəkmir. Əlini vuran kimi zaddan gəlir. Hə. Maliyyədən gəlir. Maliyyə niyə gəlir? Bilmirəm niyə adam var, zəng eləyirlər Bakıdan. Bakıdan. Devlət katilinizi Bakıdan tərəfini. zəng eləyirlər. Nə səbəbə görə? Nəyə görə əmlak zadından zəng gəlir? Niyə? Yer istəyir. Bu yer, gel burada verim abi. Ver bu zaborun Bu içini. yeri sizə verdikdə bələdiyyə sənət verir. Verir, sənətimiz var əlimizdə. Yox ididən indiyənə səni dəyməyirdi, əlimizi vurmurduq ki, sənət alaq ondan sonra. Sənət alandan sonra yoldaşım burada qurdalananda üstümüzə hücum elədi. Polis gəlsin. Polis göndərir, nə bilmən, maliyyədən göndərir. Maliyyəni niyə göndərir? Bakıda adam var, zəng eləyir çünki orayı sökürlər gedib. Hə. Yəni Qazaxda elə Hə, çıxır da ki, baxmırlar da, budur belə. məhkəmə sistemini yalnız maliyyə həll edir. Hə, həll eləyir, o da elə həll eləyir. Maliyyə Maliyyə də deyir ki, deyirsən yerindən ona ver, qoy aralansın. Niyə verməliyəm? O maliyyədən kim gəlir? maliyyədən Rasim Onu gəlib, məndən 3 nəfər nümayəndə, bir də Mikail. Mən tanımıram. Mikail gəlib, Mikail deyir, sən yazıb postdan o katel onun əlindən alacaqlar. Əş lazım deyil, mən istəmirəm. İstəmirəm. Mən bircə bax yerimizə istəyirəm. Hə, vallahi Arasını qırılır. görsün, əl çəksin məndən. Aydındır. Fərdə mən dərdin qarıyım.